Hə, artıq 10-cu modulu bitiririk. 10-cu modul sadəcə sizin bütün keçdiklərinizin təkrarıdır. Əvvəllərdə nələr öyrənmisinizsə, hamısının təkrarıdır. Bütün sözlər, bütün cümlələr, mətnlər və s. Mətn biraz daha uzundur. Yəni əgər mən bunları onsuz dinləmişəm, imtahanı verim, keçim deməyin. Elə olmuş olsaydı bu modulu ümumiyyətlə yerləşdirməzdik. Oturun, dinləyin, yenə təkrarlayın. Bunun təkrar olması lazımdır ki, o bizim yerləşdirdiyimiz bünövrə artıq möhkəmlənmiş olsun. Çünki biz artıq sabahdan onun üzərinə sarayı inşa eləməyə başlayacağıq. Cümlələri çoxlu-çoxlu təkrar eləyin. Azərbaycanca tərcüməsinə baxın, sonra ingiliscəsini deməyə çalışın. İngiliscəsini deyin, sonra Azərbaycanca tərcümə eləməyə çalışın. Sözləri dəfələrlə icazə verməyin ki, orada hansısa sözü az bilirsinizsə o kənarda qalsın. Onu yaxşı-yaxşı təkrarlayın, tam şəkildə öyrənmiş olun ki, biz artıq A1 səviyyəsinə daha ciddi məsələlərlə başlamış olaq. Çox həyəcanlıyam. Artıq A1 səviyyəsinə keçirik. Artıq cümləni qurmağı öyrənəcəyik. Bura kimi gəlib çatmısınız. İmtahanı veririk və başlayacağıq A1 səviyyəsinə. İmtahanı veririk dediyim elə həmən gedib imtahanı verməyin. Dediyim kimi təkrarlayın. Bugün bütün gününüzü bu təkrara ayırın. Artıq sabahdan yaxşı bir coffee shop seçin. Gedin həmin coffee shopa və A1 səviyyəsinə bir yerdə başlayaq. Özünüzə yaxşı baxın. A1 səviyyəsində görüşərik.